Gündər zamandakı kimi qanı ilə tarix yazan qəhrəmanımız Biləsuvar rayonunun qanı ilə tarix yazan igidlərimizdən də biri İqbal Aslanlının mövlud günündür. Allah şəhidlərimizə rəhmət etsin. Allah qazilərimizə şəfa versin. Əlbəttə ki, qazilərimizlə bir yerdə şəhidimizin mövlündə iştirak etmiş üzümüzə borc verir. Allah şəhidlərimizə rəhmət etsin. Allah cəmi şəhidlərimizə rəhmət etsin. Bu mövlüddə bugün şəhid atalarda iştirak edir. Allah cəmi şəhidlərimizə, Allah cəmi şəhidlərimizə rəhmət Amin. Kərbəla, sən də bir kəlmə. Allah rəhmət eləsin. Şəhid atalarına başlanılır deyirəm hamısını. Allah qazilərimizə də şəfa eləsin. Canayalarım var olsun. Sağ ol. Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhid atalarının qarşısında baş əyirik. Allah bütün qazilərimizə də şəfa versin. Çox sağ olun. Bu şəhidlər bayrağına nə qədər gəlmiş olsa qutara bilmir. O elə bir məqama çatdı ki, heç kim olmadı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugünkü Aslanlı İqbal oğlu üçüncü anadan öldüyünü dönüyü kesildir. Burada bütün şəhidlərimizə qarşısında baş əyirik. Sağ ol ki. Çok sağ ol, var ol. Sağ ol. Azadəm, gələn əqlərim var olsun. Şəhid ruhlar qarşısında baş əyirik. Bildiyimiz kimi bugün İqbal Aslanlının mövlududur. Bir şəhid atası kimi sən də. Allah sizə razı olsun, Ustad qardaş. Bəli, biz bu günləri Aslanlı İqbalın doğum günü bilirik. Allah Teala onun cənnətdəki doğum günü mübarək eləsin. Bütün şəhidlərin məkanı cənnət olsun. Allah Teala qalan gənclərimizə bütün şəhidlərimizin ruhları kömək olsun. Amin. Allah cəm şəhidlərimizin məkanı cənnət olsun. Amin. Sağ olun, var olun, minnətdar olsun. Allah cəm şəhidlərimizə. Amin. Ağam, gələn ayağım var olsun, ay ağam. Allah şəhidlərimizə rəhmət etsin. Şəhidlərimizə rəhmət eləsin. Allah ruhlarını şad eləsin. İmam Hüseynin əlayı salmasın, inşallah. Amin. Allah hərbçilərimizə də, Allah o zabitlərimizə də, döyüş verir. Olanlara da Allah könül olsun. Allah xalqımıza, cəmiyyətimizə bərəkət versin inşallah. Amin. Allah, amin. Allah, amin. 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 Allah şəhidlərimizə rəhmət eləsin. Bugün İqbal Aslanlı mövlududur, ruhu şad olsun. Allah. Allah. Allah köməyiniz olsun, var olasın. Amin. Amin. Allah rəhmət eləsin, Allah rəhmət eləsin. Amin. Amin, amin. Bugün bildiyimiz kimi İqbal Aslanlının mövlududur. Allah ruhunu şad eləsin. Biz də istəyirdik ki, şəhid ataları da bir kəlmə. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Allah ruhunu da ayağına. Allah səni də var eləsin. Allah gələn ağlar zuval eləsin. Amin. Amin. Allah köməyin. Şahanəm sən də. Mövlüdü mübarək olsun balamızı. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Dayı. Allah köməyin. Yalçın dayı. Sən də bir kəlmə deyərdin. Allah köməyin. Var olasın dayı. Kərbəla dayı. Gələn ayaqlarınız var olsun. Bugün İqbal Aslanlının mövlududur. İstəyərdim bir iki kəlmə sizdə mövluda təbriklər üzüləyədir. Amin.
Allah kömür. Nurettin dayı. Gələn ayaqların var olsun. Bugün dedi de mən məzəli. Çalbalayı bunu içmək. Allah kömür. Mən çıxardım içində xəbərin içəyi. Kənan Qazi, Allah səni canı sağ eləsin. Allah sənə şəfa versin. Bu gün sən də burada iştirak edirsən. Bir kəlmə sən də istəyirdim deyəsən. Şəhidlərin elə bir zirvə. Tüm şəhidlərin Allah səni var eləsin qardaş. Sənin üçün budur bütün qazilərimizə Allah şəfa versin. Allah şəhidlərimizə o ayə ilə göstərir. Amin. Allah yolunda öldürənləri heç də ölürsən heç. Allah yolunda iri salir. Şəhid ölümə ilə əbədiyyət. Digər də Müəllim ruhu şad olsun. Bugün mövlududur qardaşımızın mövludunu.